Herkese salamlar, benim adım Arzu ve kanalıma hoş geldiniz. Bugünkü videoda size hamilelik ve doğumdan sonra çekimi necə azalttığımı ve hamileliğin neticesi olarak bedeninde baş vermiş değişikliklerle necə mübarizə apardığım barisinde danışacağım. Eğer size de maraqlıdırsa o zaman izlemeye devam edin. İlk önce, videoya geçmesinden önce, ben size öz parametrelerimi söyleyeyim. Benim boyum 1.65, çekim ise hal-hazırda 45 kilo 800'dür. Ve benim çekim 13 yaşımdan itibaren ümumiyyətlə değişmiyor. Ne çekim, ne beden ölçüm, ne ayak ölçüm ümumiyyətlə değişiklik baş vermir məndə. Ve set pointim artık oturup, lakin set pointim 45.5 46 kilo arasında hal-hazırda değişir. Lakin bəzi hallarda 44-800, ümumiyyətlə 46.5-a qədər dəyişiklik göstərə bilər çəkim. Bu, həyat tərzimlə bağlı olaraq dəyişə bilir. Ve ümumiyyətlə nə zaman insan boyunu ölçməlidir və nə zaman tərəziyə çıxılmaq lazımdır? İlk önce onları sizə deyim. Çünki düzgün şəkildə ölçülmədiyiniz zaman sizdə fərqli rəqəmlər göstərə bilər. Ona görə də bunu əsas ölçümü düzgün aparmaq lazımdır. İlk öncə gen tərəzini necə özümüzü çəkməliyik ondan danışım. Çəkini ölçmək üçün səhər yuxudan durduqdan sonra sanuzələ gedirik. Daha sonra isə əynimizdə ağır geyim olmadan tərəzinin üzərinə çıxırıq. Bu çəki bizim dəqiq çəkimizi göstərəcəkdir. Və boyumuzu da həmçinin səhər duran kimi boyumuzu ölçürük. Çünki biz gecə uzandığımız zaman fəqərələr, onurğa sütununun fəqərələri necə deyim, sakit vəziyyətdə olurlar və maksimum dərəcədə aralı vəziyyətdə olurlar. Lakin biz günün sonuna yaxın çatdıqca onurğa sütununuzun fəqərələri qarmon effekti olaraq bir-birinin üzərinə düşür və günün sonunda biz boyumuzu ölçsək 1-2 hətta santimetr fərq ola bilər günün əvvəlindəki ölçüm ilə. Ona görə də boyumuzun ölçməsində mən səhərlər aparırıq. Mən uşaqlarıma da belə edirəm hər zaman ki, onların dəqiq ölçülərini öyrənmək üçün. Siz hətta şəxsiyyət fəsiqəsini almağa getdiyimiz zaman bizim boyumuzu ölçülür. Çalışın, bacardığınız qədər həkimə səhər saatlarında yazılasınız ki, maksimum dərəcədə doğru nəticə əldə edəsiniz. Bu ilk məlumatlar idi, sizin üçün verdim. Daha sonra hamiləlikdə danışaq. Hamiləlik dövründə mən birinci hamiləliyim zamanı 9 kilo. İkincidə isə keçən videolarda da sizə izah etdiyim səbəblərdən dolayı 12 kilo aldım. Çünki hərəkətsiz qalmışdım. Və uşaqlarımın da birinci hamiləlikdə 3 kilo 200, ikincidə isə 3640 doğuldu. Bu uşağın çəkisindən əlavə dülyanın mayenin çəkisi doğum zamanı o çəkini itirməyimizə kömək edir. Həmçinin cift də doğulduğuna görə aradasa 500 qrama yaxın cift, 500-800 qrama yaxın da su maye itkisi olduğuna görə biz əslində tərəziyə çıxdığımız zaman dərhal 5 kilo getməli olur. Lakin çox qadın doğumdan, xəstəxanadan evə qayıtdıqdan sonra təzədən tərəziyə çıxırlar və doğumdan öncəki çəkilərini görürlər və bu onların əhvalını poza bilər. Ona görə də ilk öncə həmin yenicə doğum etmiş qadınlara onu məsləhət görürəm ki, əsla və əsla 10 gün, 1-2 həftə gözləməmiş, keçməmiş tərəziyə çıxmayın. Çünki bu yanlış məlumat verəcəkdir sizə və əhvalınızı poza bilər. Nəyə görə biz tərəzidə çəkimizi çox görürük? Çünki xəstəxanada bizə çoxlu serumlar, sistemlər vurulur və bu da bədənimizdə ödəmin, mayenin toplanmasına səbəb olur. Ona görə də əslində tərəzidə gördüyümüz rəqəmlər ən az 3 kilo ödəmin çəkisinə çıxa bilərsiniz və yaxud da tərəziyə çıxsanız. Çünki bunlar dediyim kimi ödəmdir. Ödəm atmamış tərəziyə çıxmağı mən sizə məsləhət görmürəm. Çünki dediyim kimi yanlış məlumat olacaq. Ödəmi necə ata bilərik? Bu çox adi üsul. Bol su içərik. Bəli, suyu suyla qovuruq. Belə bir sözlə, mayeni maye ilə dəf edirik bədəndən. Çünki bol su içdiyimiz zaman bədənimizdə limfa drenaj sistemi işləyir, aktivləşir və həmçinin bağırsaqların peristaltikası da güclənir. Ona görə də daha tez maye itiririk. Həmçinin uşaqlıq yığıldığına görə də uşaqlığın içində qalan yenə də qanlar, laxtalar, sediklər də bizdən çıxmış olur. Ona görə də 2 həftədən sonra özünüzü çəksəniz, inanın ki, ən az 3 kilo, 4 kilo çəkiniz azalmış olacaqdır.
Ve daha sonra hamilelikten sonra en güzel usul dediğim ki birinci su içmeyi dedim. En esas ise süt vermekti. Biz süt verdiğimiz zaman bedenimizde oksitosin hormonu ifraz olur ve oksitosin hormonu uşaklığın tez yığılmasına kömək edir. Uşaklık çok sürətli yığıldığına göre de sizin qarnınız həddindən artıq sürətli, dediğim gibi 2 hafta müddətində yerinə qayıdır, əgər süt versəniz. Süt verməyin başqa avantajı nədən ibarətdir? Süt verdiğiniz zaman bədəninizdə olan maye, ödem avtomatik olarak yine maye etkisi olduğuna göre, bunu uşağa ötürdüyünüzə göre yine de çekiniz azalır. Ve 9 ay boyunca aslında hamileliğin en möcüzəvi şeylerinden biri de odur ki, 9 ay boyunca ana aslında çekisin, aldığı çekisin büyük bir hissesi onun ehtiyat qida maddelerine gidir. Ehtiyat qida maddeleri de toplanır ve bunu da uşağa özünüzde kalmasın, piye çevrilmesin diye avtomatik uşağınızı ötürürsünüz. Bu çok güzel aslında bir prosesdir. Burada ana sütünün uşağa olan faydalarından size söhbət etmeyeceğim. Sadece kadınlara, analara olan faydasından söhbət edeceğim. Faydası odur ki, həm elbette ki, süt verdiğiniz zaman tez arıqlayırsınız, dediğim gibi hem uşaqlıq tez yığılır, hem de 9 ay boyunca yığdığınız ehtiyat qida maddeleri hamısı uşağa ötürülür. Yani sizde piylenme olmur. Eğer süt verseniz, eğer süt vermeseniz, bu 9 ay boyunca topladığınız bütün ehtiyat qida maddeleri sizin bedeninizde piy olarak yığışıp kalacak ve ondan kurtulmak inanın çok çetin olacaktır. Ona göre de birinci size tövsiyem, aslında bu tövsiyeden de çok mecburiyettir uşağınıza süt verin. En azından 6 ay boyunca sadece sütle besleyin, inanın saniyeler içerisinde eriyeceksiniz, yani o kadar eminim. Daha sonra çekimizi atmağa ne kömək edəcək? Əlbəttə ki, stres olmuyor. Bilirəm, bu çok çətindir. Xüsusən də yenicə anadan olmuşsunuz və ilk övladınızsa, mən də çok stres çekmişəm əlbəttə ki, herkes kimi. Amma stres olmayın. Çünkü stres müxtəlif xanımlarda müxtəlif cür özünü büruzə verir. Məsələn, mən tanıdığım çox sayda xanım var ki, stres nəticəsində şirniyyata dadanır, müxtəlif karbohidrata dadanır, yəni stresin yemək vasitəsilə çıxardır. Ona görə də stres olmayın, yaxınlarınızdan kömək istəyin. Əgər kimsə sizə kömək təklif edirsə, inanın, onu geri çevirməyin. Həmin zamanı dincəlin, bol-bol yatın, dincəlin. İnanın, dincəlmək qədər insanın tez bədən formasında tez əhval ruhiyyəsini yaxşılaşdıran bir şey yoxdur. Və siz yuxuda olduğun zaman da əlbəttə ki, yenə sakitləşdiyinizə görə və özünüzü bolluca dincəldiyinizə görə yenə də çəkiniz azalmış olacaqdır. Həmçinin boy hormonu da yuxu zamanı, dərin yuxu zamanı, dincəlmə zamanı, sakitlik zamanı boy hormonu ifraz olunur. O da dediyim kimi çəkini artmağa kömək edir. Və mənim ən böyük sirlərimdən biri də intervallı orucdur. İntervallı oruc, daha doğrusu intervallı acılıq. Bunu Azərbaycan dilinə necə tərcümə etdim bilmirəm. İntervallı oruc və yaxud da intervallı acılıq. Mən bunu harcısa 2014-cü və bəlkə də 2015-ci ildə edirəm. Hələ də həmin sistemlə bəslənirəm. Bunu qısaca olaraq bu videoda sizə izah edim ki, 16-8 günü, yəni günü saat 24 saatımız var, bunu saatlara bölürük. 16'ya 8, 17'ye 7, 18'e 6, 20'ye 4 və belə-belə özünüz istədiyiniz kimi bölə bilərsiniz saatlarınızı. Maksimum dərəcədə ac qaldığınız saatları çox tutmağa çalışırıq, əlbəttə ki. Və nə edirik? Məsələn, mən hal-hazırda 18-6 edirəm. 18 saat müddətində ac qalıram günün, yəni 24 saatin 18 saatini mən qida qəbul etmirəm. İndi bunu sizə izah edəcəm necə? Mən səhər yuxudan durarkən səhər yeməyini yemirəm. Səhər yeməyində qidalanmıram, çünki ac olmuram səhərlər. Və bunu atlada saat 1-də 2 qidamı qəbul edirəm. Həmin o aralıqda, indi bu biraz bilirəm, fantastik görünə bilər, xüsusən də Azərbaycan cəmiyyəti üçün, hansında ki, analar və nənələr daima bizi yedizdirməyə çalışırlar, bilirəm, bu çox çətindir. Azərbaycan cəmiyyəti üçün, ümumiyyətlə, bunu sizə izah etmək də bilirəm, sizin üçün dəhşət qəribə, fantastik bir şey kimi göndər, amma inan ki, bu çox faydalı məlumatdır. Və saat 1-ə kimi qida qəbul etmirəm. O, həmin aralıqda isə su içirəm.
içebilirim. Çay içebilirim, elbette ki şekersiz. Ve kofi içebilirim, elbette ki yine de şekersiz. Ve bu da dediğim gibi çok o zaman su içirim. Lakin baş ağrılarım falan olduğu zaman, o zaman kafeine ihtiyacım olur. O zaman dediğim gibi çay ve kofi içebilirim. Saat 1'de ilk gidem kabul edirəm. Ondan sonra ise saat 4'de çay içirəm. Həmin o 1 ve 4 aralığında yine hiçbir qida kabul etmirəm. Dediğim gibi su içə bilərəm. Ve son 4'de çayımı içirəm. Saat 4'dan 7'ye kadar yine hiçbir qida kabul etmirəm. Bu bilirəm bizim xalqın en büyük problemlerinden biridir ki tez atıştırmalıq nəsə atırlar ağızlarına. Bunu qətiyyən etməyin, çünki insulinə rezistentlik yaranır bədənimizdə. Bu dediğim gibi çok büyük bir mövzudur. Bununla əlaqədar ayrıca bir video çekeceğim. Çünkü 5 dəqiqənin içərisində bunu izah etmək çok çətindir. Və saat 7'de sonuncu qidamı qəbul edirəm. Ondan sonrası yenə də ta yatana kimi elbette ki sadəcə su içə bilərəm, heç bir qida qəbul etmirəm. Səhər də dediğim ki oyanıram və saat akşam 7'den ta növbəti səhərsi günün saat 1'inə qədər olan müddət 18 saat olduğuna görə bu 18-6 adlanır. Yəni saat 1'dən 7'yə qədər yiyirəm bu 6 saatdır və saat 7'den növbəti günün saat 1'inə qədər də 18 saatdır. 18-6 intervallı oruc edirəm. Bu sistemə keçdikdən sonra inanın sizə, sizin artıq çəki probleminiz ümumiyyətlə olmayacaq. Və artıq çəki ümumiyyətlə nədir? Artıq çəki deyə bir şey anlayış məncə yoxdur. Əgər siz özünüzü hal-hazırda olduğunuz vəziyyətdə gözəl, komfortlu hiss edirsiniz, o zaman cəmaat nə deyir desin, ehtiyac yoxdur çəki atmağa. Əsas siz özünüzü yaxşı hiss edin. Çünki cəmiyyətin inanın danışmaq yenə də mövzusu olacaq. Siz arıq da olsanız, siz dolu da olsanız, siz artıq çəkiniz də olsa, olmasa da, defisitiniz də olsa, hamı danışmağın mövzusu tapacaqdır, inanın mənə. Əsas odur ki, siz özünüzü yaxşı hiss edin. Əgər siz özünüzü bu çəkidə, bu bədəndə, bu strukturda, komfortda hiss edirsinizsə, cəmiyyət nə danışır, danışsın, heç fikir də verməyin. Ümumiyyətlə mənim fikrimcə bütün xadım ümumiyyətlə bütün insanlar gözəldir. Hər kəsin öz kredosu, öz imzası, öz gözəlliyi var. Məncə, mən hal-hazırda özümü bu formada komfortlu hiss edirəm və insanlar nə desə desin, nə çəki almıram, nə də çəkimi azaltmıram. Bu, dediyim kimi, intervallı oruca çox məsləhət verirəm. Həmçinin burada sərbəst radikallar bədəndən nəinki yağ və ödəm atılır bu üsulla. Həmçinin sərbəst radikallar artır, sizin kanserə yakalanma, tutulma riskiniz azalır. Yəni, çox faydalar var. Təzyiq probleminiz həll olunur, insulin probleminiz, şəkər, diabet problemləriniz həll olur. Dediyim ki, ayrıca video çəkəcəm bu barədə. Təkcə arıqlamaq üçün deyil. Bu, sağlam həyat dərsidir, intervallı oruc. Bəli, bu mənim həyat dərsimdir. Mən hamiləlik dönəmində də 16-8 edirdim. Hazırda uşaq doğulduqdan sonra 18-6 rejimimə davam edirəm. Və bu sistemə də keçmək üçün dediyim kimi ilk öncə yavaş-yavaş başlamaq lazımdır. Əvvəl 12-12-dən başlayın. Daha sonra isə 13-11, belə-belə-belə-belə. Özünüzü uyğunlaşdır. 14-10 filan belə-belə artıq hətta elə gün gələcək ki, 21-ə 3 olacaqsınız heç yeməyə, yəni çox yeməyə ehtiyacınız olmayacaq. İnanın, Amerikanın yeyinti sektoru barədə sənədli film izlədim. İnanın, onların yeməklərini gördükdən sonra mən dəhşətə gəldim. Hələ bizim xalq, bizim bölgələr daha yaxşı vəziyyətlərdir. Çox utopik dərəcədə, fantastik dərəcədə çoxlu karbohidrat yeyirlər. Fantastik dərəcədə çox qida qəbul edirlər gün ərzində. Belə etmək olmaz. İnanın, bu insanlığın sonu olacaq. Və daha sonra çəki atmağınıza nə kömək edəcək? Əlbəttə ki, idman. Hər şəhətdə idmanı əlbəttə hamilə, yenicə doğum etmiş xanıma bunu necə məsləhət vermək olar? Heç cürə. Xüsusən də keysəriyyə əməliyyatından sonra 2 ay müddətində əlbəttə ki, heç bir ağırlığa, gərgin fiziki işlərə icazə verilməyəcəkdir. Mən normal təbii doğum etmişəm və mənə belə həkimim 40 günə qədər heç bir şey etməməyi məsləhət gördüm. Mən daha da 30-35 gün keçdikdən sonra zağlıq dövründə artıq idman etməyə başladım. İdmanı necə edirdim? Əlbəttə ki, ev şəraitində uşaqlarımı qoyub hara gedə bilərəm. Ev şəraitində yüngül hərəkətlər, pilates, yüngül hərəkətlər dediyim kimi edirdim. Ən yaxşısı isə kolyaskaya uşağımızı qoyub gezintiyə getməkdir. Bunu mən doluca edirdim. Həm təmiz hava alırsınız, həm sakitləşirsiniz, həm stres azalır, həm uşağınız təmiz havada yatmış olur, həm əlbəttə gezinti etmiş olursunuz. Dediyim kimi stres
fotoğraflarınızı atarsınız, başka insanların görürsünüz. Her şeyin karantin şartında dediğim gibi mümkün değil ama ben öz vəziyyətimi size danışıram evvelki illerdeki. Dediğim kimi en güzel idman gezintidir. Bolluca gezirsiniz, bolluca dincelirsiniz, uşağınız da sakit sakit mışıl mışıl yatmış olur. Ve daha maraqlı bir şey deyim, kış aylarında da doğum etmiş hanımları için. Onlar da kaleskanı gezdirirken kaleskaya termos özünüzle götürə bilirsiniz. Termosun içerisinde çayınızı, kofinizi koya bilirsiniz ki, bu arada daha çok vaxt geçirdə bilirsiniz. Ve avtomatik şekilde yani acmaq, acıdığınızı ve susadığınıza göre eve tez qayıtmayacaksınız. Bu da daha çox müddət barda keçirdə bilərsiniz. Mən belə şəraitdə 1 saat, saat yarım barda uşaqlarımla kaleskada gəzirdim. Yəni çox kömək olurdum. Və arılamaq barəsində danışdım. İnanın, burada siz bəlkə də fantastik qəribə sirlər gözləyirsiniz, amma inanın, elə bir şey yoxdur. Qəti şəkildə sizə diyetaya oturmayın. Qəti şəkildə. Diyetalar boş söhbətdir. Diyetaya oturub arıqlayacaqsınız düzdür. 1-2 gün içərisində bəlkə də çox sürətli şəkildə çəki atacaqsınız, amma inanın, o daha da betər vəziyyətdə sizə geri qayıdacaqdır. Ona görə də qətiyyən, qətiyyən, xüsusilə də yenə ana olmuş xanımlarda rica edirəm, qətiyyən diyetaya oturmayın. Diyetalar boş söhbətdir, diyetalar sağlam həyat tərzi deyildir, qətiyyən diyetaya oturmayın. Balanslı şəkildə bəslənin, proteini, unlu məmulatları, şəkərli məmulatları azaldın. İnanın, effektini daha yaxşı görəcəksiniz, nəinki diyetada oturub kaloriniz hesabladığınız zaman. Və indi keçir bədənimdə olan dəyişikliklərə. Mən bütün hamiləliyim boyu, xüsusən birinci hamiləliyim boyu, daima kremlərdən, yağlardan, shower oil-lardan istifadə edirdim L'Occitane'ın ki, bədənimdə qətiyyən çatlanma filan olmasın. Və buna çox ümid edirdim. İnanın, çox ümid edirdim ki, olmayacaq, olmayacaq, xahiş edirəm olmasın. Amma 32-ci həftəyə çatdığım zaman təəssüf ki, çatlanma oldu. Nə etsəm də bunu qarşısına ala bilmədim və mən bunu tam səmimi şəkildə sizə etiraf edirəm ki, bəli, mən də hamilədikdən sonra bədənimdə çatlar oldu. Və doğumdan sonra da bədənimdə, xüsusən də qarın bölgəmdə əlbəttə ki, sallanma kimi oldu. Yəni, dəri qarıma kimi büzülmüşdü, özümü çox pis hiss edirdim, rəngi də tündləşmişdi. Həqiqətən, birinci hamiləliyimdə dediyim kimi, heç bir təcrübəm olmadığına görə də özümü çox pis hiss edirdim. Bilmirdim nə edim, mənə kömək edən heç kəs yox idi. Amma gözəl araşdırma etdim və bununla mübarizə apardım. İndi isə məndə demək olar ki, heç bir şey yoxdur. Nə dəri sallanması, nə çatlardan heç nə qalmıb. İndi sizə həmin sirləri açım. Belə bir iki gözəl cihaz sayəsində, cihaz deyə bilərəm, qadjet sayəsində. İndi deyəcəksiniz, bunlar nədir? İlk öncə gəlin çatlarla varsınlaşaq. Bunun adı Meza Roller'dan və yaxud da Derma Roller'dan. Bunu AliExpress'dan zəqəs vermişəm. Səfər edilmirəmsə, 3-4 dollar idi. Aşağıda link tapıb sizə qoyacaq mütləq. Və belə bir şəkildə bunun fırlanır və üstündə iğnələri var, iqlaları var. İğnələr də, səhv etmirəmsə, məndə 0.4-dür. Çünki tez effekt almaq üçün mən iri iğnəlisini almışam. Bunu hətta üzdə də istifadə etmək olar. Nə edirsiniz? Bunu qarnınıza, çatlarınızın olan bölgəsinə belə şəkildə və yaxud da belə şəkildə, yəni həm perpendikular, 90 dərəcə, həm horizontal, həm eninə, həm uzuna, həm diagonal şəkildə belə bədəninizi edirsiniz. Mən daha yaxşı effekt alsın deyə təkcə yəni sürüşdürmürəm, həmçinin belə şəkildə cızıqlarla edirəm dərində. Bəlkə sərt davrandığınız halda qanlada bilərsiniz, ona görə də ehtiyatlı davranmaq lazımdır bundan, çünki dediyim ki, iynələrdir. Və dərinizi qaşıyırsınız. Bu çatları neyir? Çatları hamarlayır. Yəni, çatların çat olan əslində hissəni deyil, kənarlarda qalmış qabarıq hissələri hamarlayır və elə bir dərinizin hündürlüyünü azaldır. Və bunun nəticəsində sizin çatlaqlarınız tamamilə yox olur. Məndə tamamilə, demək olar ki, 95% yox olur. Çünki ikincidən çox da üstünə düşməmişim, karantin olmuşdu. Onsuz da hovuza filan gedə bilməyəcəkdim, ona görə də çox üstünə düşmədim. Ama yenə dediyim ki, 95% mübarizəmi aparmışam. Ağabbaq olacaq dəriniz. İnanın, xüsusən də o doğumdan dərhal sonra qara rəngdə olur dəri. Bunun sayəsində ağabbaq, ağabbaq, pürüzsüz. İlk evə qayıtdığım gündən tapdım bunu, sifariş elədim. Və demək olar ki, bir aya tamamilə ağabbaq ağarmışdı dərim.
Ve benim çatlaklarım sadece karın bölgemde oldu, yaxşı ki. Ama sizde sinir bölgenizde de olabilir. Birdenbire sür geldiğine göre. Çanak bölgenizde, ayaklarınızda, kollarınızda her tarafta olabilir. Her tarafta istifadə etmek mümkündür. Ama dediğim gibi, ben 0.4'dan istifadə edirəm. Ama tövsiyə edərdim ki, 0.1 veya da 0.2 alıp istifadə edəsiniz. Çünkü çok travma verir dəriyə və bəli, biraz ağırlı prosesdir, mən sizə həqiqəti deyim. Ama mən dediğim gibi kosmetoloji prosedurlar elətdirməmişəm bədənimdə. Ona göre de lazerli şlifovkaya gitmek istəmirdim. Çok güzel, yani 3 dollara, 4 dollara bundan super nəticə əldə eləmişəm. İkinci bir serim isə bu kiçicik bir, necə deyim, kist, fırça, bəli, fırçadır. Bununla deyirdim. Bununla da çanak bölgemi ve karın bölgemi yine kaşıyırdım. Necə? Belə adi şekilde, bu şekilde elimin içerisinde yerleştirirəm. Burada sintetik tüklər ama çok sertler, dəhşət sertler ve hem limfa drenaj effekti verir, hem selülitlerinden sizi azad edecektir, hem de kaşıdığıma göre yine de dərinin üst təbəqəsini götürdüğüne göre de yine ağartma effekti ve çatlaklarla mübarizə effektini sürətləndirir. Dediğim ki, ben de ideal değilim, mende de çatlaklar oldu, mende de dəri sallandı ve inan YouTube'da o kadar video aktardım, çok kadın danışırdı ki, yo mende hiçbir şey olmadı. Mən belə mübarizə apardım, elə mübarizə apardım, ama inan mən tam səmimi deyirəm ki, məndə də oldu, məndə ideal deyiləm və bunu etiraf edirəm və çatlaqlarımla da heç birindən də utanmıram. Dediyim ki, mübarizə aparmışam, bədənimdən də çəkinmirəm qətiyyən. Bu video deyəsən çox uzun çekti. Gələn videodan mütləq çəkilirsə intervallı oruç, intervallı aclıq barəsində danışacağım. Və əgər videonu bəyəndisə, sizi məlumatlandırıcı oldusa, o zaman mütləq şəkildə like edin. Və kanalıma abunə olmağı da unutmayın. Abunə olsanız mən çox şad olaram. Aşağıda info box bölməsində sizə Instagram səhifəmi də buraxacağam. Daxil olub məni follow edə bilərsiniz. Gələn videolarda görüşənədək. Sağ olun.